Kur'an Ramazan ayında nazil olur. Bütün ehli kıble mübarek Ramazan ayında bağışlanacak. Eğer insan dünya malını elde edende Allah'ın haddini gözlüyor, onda o Allah'ın fazlidir. Hem o insan ki dünya malına göre aziz olmuştu, hem o insan ahirette zelil. İnsanın əməlləri nə olsa, insanın qiymətin, xoşbaxtlığın, bədbaxtlığın o təyin edəcək. O qədər insanlar qorxacaq o səsdən, yer tərpənəcək, qəbirlərin üstü açılacaq, insanlar qorxu ilə duracaqlar, buyurur uşaqlar qorxudan qocalacaqlar. Bir iddə insanlar var ki, Allah qiyamətin günündə onlardan hesab çəkməyəcək. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا وسيد المرسلين أبي القاسم محمد وعلى آله الطاهرين سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين شعبان أينن آخر جمسندا Aziz İslam Peygamberi bir hutbe okuyup ve ben o hutbeni öten cümle bir geder müminler için tercüme edeyim. Bir neçə cümlə o xutbədən qalır ki, fikirləşdim ki, yaxşı olar o xutbəni bu neçə cümlə ilə inşallah tamamlayaq. Əsasən bu xutbədə mübarək Ramazan ayının üstünlüğü, fəziləti, şərafəti Peyğəmbərimizin mübarək dili ilə cari olur. Həzrət buyurur, Əyyühən nas, İnnə ənfusəkum mərhunətun bi əmalikum. Ay cemaat, eyyühen nas, sizin nefsleriniz, canlarınız, siz öz emellerinizden asılısınız.
Her bir insanın kıymeti, onun hoşbaxtlığı ahirette, bedbaxtlığı, cehennemi, cenneti insanın əməlindən asılıdır. Ve bu söz Kur'an'da da neçə dəfə tekrar bizim için deyilib. Müddessir suresinin 38. ayetinde buyurur: Kullu nefsin bima kesebet rehine. Rehin girova deyirlər. O ki bir şey girov saxlayırlar ya girov koyursan bir yerde, ona rehin deyirlər. Buyurur ki kullu nefsin bima kesebet rehine. Her bir insan elədiyi əməllərin girovundadır. Elədiyi əməllərin girovundadır. Bu dünya qutarandan sonra ki hamı üçün qutaracaq, tez get. İnsanın əməlləri nə olsa insanın qiymətin, xoşbaxtlığın, bədbaxtlığın o təyin edəcək. Söz söhbət yox. İnsanın əməli. Hazreti Ali aleyhisselam buyurur ki, Fər'u ibadəllah, Allah'ın bəndələri, Fər'u, yəni riayət eləyin, diqqət eləyin, əməl eləyin. Ma, nəyi əməl eləyim, nəyi riayət eləyim? Ma, o şeyi ki, bir riayətihi yəfuzu faizukum. Sizin xoşbəxt insanlarınız onu riayət eləməklə xoşbəxt olub. Onları riayət eləyin. Yəni xoşbəxtliğin amilləri nədir? Onları tapın, onları əməl eləyin. Və bi izaətihi yəxsəru mubtilukum. O insanları ki sizdən batil insanlardılar. Qiymətsiz insanlardılar. Allah yanında onların heç bir qiyməti yoxdur. Dünyada özün bəzəsələr də, düzəssələr də, nə bilim yaraşığa da salsalar, neynəsələr, amma qiyamətdə onların heç qiyməti yoxdur. Heç qiyməti. Buyurur, onlar hansı əməlləri eləyib, onlardan çəkinin. Baxın, görün, hansı insanın Allah yanında qiyməti var, hansı insanın qiyməti yoxdur. Qiyməti olanlar nəyə görə qiymət alıblar, onları tapın. Qiyməti olmayanlar nəyə görə qiymətləri olmayıb, o əməlləri tapın, o əməllərə siz əməl edin. Və badiru acaləkum bi əmalikum. Əcəlləriz gəlib çatmamışdan əvvəl əməllərizi eləyin. Bu əcəl gəlir axı. Minibsən elə bil ki, cəmidə gedirsən. Çatırsan da, zaman keçdiyicən o məqsədüvə çatırsan, yaxınlaşırsan. Oturmayıbsan ki sən. Zaman hərəkət eləyir. Sən zamanın içərisində hərəkət eləyirsən. Sən olduğun gündən hər gün uzaqlaşırsan. O gün ki, öləcəksən, dünyanı dəyişəcəksən, tərk eləyəcəksən, ona yaxınlaşırsan. Hazırlıq gör. Buyurur, فَاِنَّكُمْ مُرْتَهِنُونَ بِمَا أَسْلَفْتُمْ. Quranın həmin söhbətin Həzrət belə açıqlayır. Siz özünüzdən qabaq göndərdiyiniz əməllərdən asılısınız. Gedəcəksiniz orada, görəcəksiniz sizin yerinizi hazırlayıblar. Yerinizi necə hazırlayıblar?
Day filan kəsə zəng elə mənə yaxşı yerdə saxlasın yox diyor da. Atama deyərəm onun bir dostu var, orada mənə yaxşı bunlar yoxdur. Onlar hamısı dünya söhbətidir. Orada buyurur insanın əməlləridir. Əgər orada insana tanış lazımdır, hər yerdə tanış lazımdır. Hər yerdə insana tanış lazımdır. Hər yerə ki istəyirsən, gedəsən, bir bağa gedirsən, tanışın olanda yaxşı yeri verir sənə. İdariyə gedirsən, tanışın olanda işin həll olur. Gömrükdən keçirsən, tanışın olanda rahat keçirsən. Hələ başqa işlər qalsın ayında. Bax, necə dünyada tanışın olsa, sənin işin orada rahat olur, ahirətdə də tanış lazımdır. Amma buyurur, orada insana tanış Muhammed ve Ali. Onlardan başka heç kimin xeyri yok diyor da. İnşallah gedib gözümüzün önündə görəcəyik onları. Bu danışıqlarımızın hamısını gedib orada görəcəyik. Ve min faiz siz emin ola bilərsiniz ki daha indi büyündən danışdıqlar oruçluqda danışılır da. Oruçluqda bilirsiniz ki, bir anvayın danışmaq orucu pozar da, xüsusən İmam Peyğəmbərin adına. Min faiz əmin olarsınız ki, ola bilərsiniz ki, ora gedəndən sonra da gözünüzlə görəcəksiniz. Ora buradan yaxşıdır. Ora buradan min dəfə yaxşıdır. Amma insan üçün. Əgər insan özün ora insan surətində aparıb çıxarda bilsə, insan üçün ora burdan yaxşıdır. Amma əgər insan surətində gedib ora çıxa bilməsə, başqa heyvanlar surətində getsə, day orada heç İmam Hüseyn ağa da heç heyvana deməzcə sənə şəfaət eləyin. Əgər şəfaət də olacaq, şəfaət insanlar üçün olacaq. Günah hamının var, azdan, çoxdan. Hami tövbə eləyib. Amma yenə də elə xırım-xırda günahlar gündə görürsüz da. Adam ondan qutara bilmir. Ona görə də buyurur, bax, Peyğəmbərin, İslamın, əziz insanları, Əhl-i Beytin, şəhidlərin, böyük alimlərin, əgər qiyamətin günündə şəfaəti olacaq, müqəddəs kitabımız Qur'an əgər qiyamətdə şəfaət eləyəcək ki eləyəcək innəhu şafi'un müşəffə' və mahilun müsəddəq Qur'an şəfaət eləyən şeylərin biridir buyurur bax Qur'an da Peyğəmbər də Əli də o birsilər də hamısı şəhidlər də orada insanlara şəfaət eləyəcəklər amma günahı olan insanlara şəfaət eləyəcəklər Bu şərtlə ki, orada insan surətində gedib ora çata bilər. Odur ki, Həzrət buyurur, və mədinunə bima qəddəmtum, nə göndəribsiniz gedib ora, nigaran olmayın. Orada itdi yoxdur, batdı yoxdur, nə bilim, xarab oldusu yoxdur, nə bilim, və bunların heç birisi yoxdur. Deyəsən, qala ambarda, məsələn, xarab olar birdən, kifsiyər tökəllər çölə, belə şey orada yoxdur. Nə mənə göndəribsən, zərrə qədəri də əgər göndəribsən, Quranın ayəsinə əsasən onların hamısını saxlayıblar, onların hamısını özüə verəcəklər. Əlimət nəfsun ma qəddəmət və əxərət. Əlimət nəfsun. Quran buyurur, elə ki insan getdi qiyamətə, hər iş özündən qabaq göndərib onların hamısını görəcək orada. Və bundan sonra gələn əməlləri də görəcək. Əlimət nəfsun ma qəddəmət. Qəddəmət, yəni özündən qabaq göndərib, özü, öz həyatında, öz əməllərin göndərib. Və ma əxərət, əxərət odur ki, bir işlər görübsən ki, onun mənfəəti hələ də gəlir səndən sonra. Bir dənə körpü düzəldibsən bir yerdə, vacibli bir yerdə. Səndən sonra o körpü nə qədər istifadə olur, onun savabı gəlir sənə. Bir dənə məcidə, bir dənə bir Hüseyniyyə, bir dənə bir yerə xidmət eləyibsən, orada bir əsər qoyubsan, səndən sonra nə qədər o var, o gəlir sənə onun savabı.
Eğer bir yerde bir ağac ekibsen, bir tane kuş senden sonra gelir o ağacın meyvesinden yiyir. Eğer onun yarpağından biri istifade edilir, hatta onun kölgesinde eğer biri oturur bir istihavada, onun savabı senden sonra gelir. Eğer senden sonra bir salih evlat kalır, salih evlat, evlat yok, salih evlat. Eğer senden sonra bir salih evlat kalıp, o gedir xeyr işler görür, xeyr emeller eliyir, onlar hamısı gelir sana. Eğer bir dene kitap yazıpsan, o kitabı okuyan hidayet olur. Gülü gül, bülbülü gül, sümbülü gül, sitemi bağdı cefadan açılıp dürbünü gül, bunlar yok. Bir dene kitap yazıpsan, o kitabda eser koyupsan özünden, alır cemaat, oturur, okuyur, okuduğucan onda tesir koyur, hidayet olur. Allah ile tanış olur, peygamber ile tanış olur, imamet ile tanış olur, vilayet ile tanış olur, maadın mənasını bilir, iki tane hadis ile tanış olur ve o onda tesir koyur, o kitab ne kadar var onun savabı gelir sana. Peygamber buyurdu, eğer bir nefer bir tane bir kağızda ya bir tane duvarda ya bir eserde ya hansı bir yerde bir tane salavat yazır. Allahümme salli ala Muhammed ve ala Muhammed. Yazır bir tane kağızda ya bir duvarda ya harda bir eser yazır. Bunu yazır orada. Hazret buyurur ne kadar o oradadı o salavat mene gelir. Ne kadar o kağızdan pozulmayıp o salavat mene gelir ve o adama da o savab gedir. Allah. O da buyurur ki ve medinune bima qaddemtum. Her ne gönderipsiz farkı yoktu. Qaddemet özüzden qabaq ma qaddemet ya özüzden sonra gelen emeller ma ahharat. Bir tane şagird terbiyat edibsen o şagirdin namazı, o şagirdin orucu, o şagirdin elmi ders deyibsen ona ne kadar o diridi onun savabı sana gelir. Eğer o da bir tane şagird terbiyat edib iki vasıtayla savab gelir sana. Eğer o üçüncü şagirdde dördüncün terbiyat edib dört vasıtayla gelir. Yüzüncü şagird eğer yüz birincisini terbiyat edilir, yüz bir vasıtayla senin savabın kıyamet eden, bak bunlar hamısı senden sonra gelen işlerdi. Bak bu tür işler görün. Bir iş görün ki, ora geçse orada saklasınlar, onu beğensinler, ondan hoşları gelsin, beğensinler. Beğenseler çok güzel olar. Buyurur bazı emeller cedir ora melakeler bakır beğenir, sevir. Bazı emeller bakırlar kurt yemiş alma kimin atırlar vayna. O neynir onu? Onlar da kalır özüve, günahlar da kalır, sevaplar da kalır. Ne var orada hamısın saklayırlar. Buyurur bak eğer gönderebildin onların hamısı sana kalacak. Onların yaxşıları ki orada beğenildi. Du'ya fi melekuti semavati azima. Çok güzel hadisdi. Buyurur, Hazret buyurur ki, bazı insanların adı cennette deyilende, melakeler azamet ile onun adını getirir diline. Elə belə demir, Elman geldi, Telman getdi. Azamet ile onun adını getirir. Necə dünyada bir hürmetli insanın adını azamet ile getirirler adını. Zat-ı aliler, filan kez, filan, ondan adın deyirlər. Ya bir müştehidin adın getirirlər. Hazreti Ayetullahil Uzmayı, hey bu elgab, ləqəbləri deyirlər. Ondan sonra adın getirirlər. Buyurur, bak, bəzi insanların göylərdə o cür əzəmət ilə adın getirirlər. Ondan da asılı diyor ki, dünyada da o cür baxırlar, ona ya baxmırlar. Ola bilsin dünyada bir məclisə girə heç yerdə ona yer verməyələr. Çünkü dünya qiymətləri
Neyin esasında qurulub? Ahiret kıymetleri başka esaslarla qurulub. O şeyler ki ahirette insana kıymet verer, mümkündür dünyada onun kıymet. Dünyada insana kıymet veren maldır. Bir nefer pullu adam rahmete gidip get gör ne boyda palat kavurublar. Bu başta oturan o başta oturanı görmür, tanımır. Biri de var ki pulu yok, acından ölüp ilahi ki belki de palatka qurmayıblar. Ya da bir balaca palatka qururlar orada ki 5 nəfər, 3 nəfər orada bir çay içsin, bir halva yesin. Dünyada pulunandır. Ya vəzife ilədir dünyada. Birinin vəzifəsi var. Gör onun nə qədər ehtiram eləyəni, salam verəni var, nə bilim. Vəzifədən azad olandan sonra salam verənlər dayı onu çoxu onu tanımırlar dayı. O ki dünənləri salam eləyirdi, nə ehtiram eləyirdi, bugün də görür saymır. Dünyada dünənki adam diyor ki, o dəyişildi. Dünyada bulardı. Amma ahiret başka şeydi. Ahirette ihlasdı. İhlas çətin şeydi. İhlas bu cür bir şeydi ki, mən deyən məndə var, sən deyəsən mən, hərə deyən məndə var ihlas. İhlas bu cür deyir ki, hərə elə bilə ki, işin Allaha görə görə bilir. İhlası kitabların birində mən oxudum, həqiqətən təəccüblüdür. Deyir, suyun içində əlinə balığı necə çətindir tutmaq, ixlası əldə etmək o gün çətindir. O balığı tutandan sonra necə onu saxlamaq çətindir, züyür qaçıraq. Buyurur, ixlas ələ gəlir o çətinliklə, saxlamağı da çətindir. Belə deyir ki, dayı, tutdun qutardı. Tutandan sonra onu saxlamağı da çətindir. Bir gün saxlaya bilirsən, ikinci gün saxlaya bilmirsən. Asan şeydir, qiyamətin günündə əsas olardı, onlara baxıb, onlara əsaslanıb qiymət verəcəklər. Mümkündür, dünyada heç birini saymırlar, amma ahirətdə onun böyük qiyməti var, ahirətdə onun izzəti var, əzəməti var. Mümkündür, bir cavan uşaqdır, heç kəsin dünyada ona etina eləmir, amma ahirətdə onun izzəti var, şərafəti var. Buyurur, bax, əməllərin əsasında insanlara qiyamətdə yer verəcəklər, həzrət də ona işarə eləyir. Bu xütbədə buyurur, əyyuhənnaz. İnne enfusakum merhunetun bi a'malikum. Siz kıyametin gününde amellerinizden asılısınız. Fekuffuha bi istiğfarikum. Nefslerinizi azad eleyin. Tövbelerinizle, istiğfarınızla. İstiğfar eleyin ta in ki orada özünüzü azad eleyin. Ve zuhurakum sakilatun min awzarikum. Sizin kürəkləriniz ağırlayır. Nəylə? Günahlarına. Günahlar ağırlayır sizin kürəklərinizdə. Yük vırıblar elə bil sizə. Yük çatıblar sizin kürəklərinizə. Buyurur. Fəxəffifuha ənha bitule sucudikum. Özünüzü o yüklərdən azad eləyin. Nəylə? Bis sucudikum. Bitule sucudikum. Uzun səcdələrinə. Uzun səcdələrinə. Bəzi uzun səcdələr var. O, bilirəm ki, bizim işimizdir. Siz də bilirsiniz, mən də bilirəm, eşidibsiniz. Nümunə üçün, məsələn, Üveysi Qərəni. Üveysi Qərəni səcdə eləyirdi, birdən bir gecə səhərə qədər bir səcdədə qalırdı. Bəzilər yox, o cürdür. O bizə mümkündür. Xacərəbi rəhmətlik, Allah rəhmət eləsin, Xorasanda İmam Rıza Aleyhisselamın yaxınlığında dəfn olub o. Əli Aleyhisselam onu göndərdi, Əli Aleyhisselamın vaxtındaydı. Həzrət ona bir iş verdi, dedi, get Xorasanda bu işi gör, o da gəldi Xorasanda o işini gördü də, orada da rəhmətə getdi, indi qəbri deyil oradadır. Məşədə gedənlər də ziyarət eləyirlər Xacərəbini. Xacərəbi kimin, məsələn, ibadət eləmə bir asandır. Atdan düşüb, namaz vaxtıdır, namaz qılır. Atı bağlayıb, başladı, Allahu Ekber, namaz qılır. At da gözünün qabağındadır da. Bir nəfər oğru gəlib atı açır. Bəlkə də bilirmiş, bunu tanıyırmış. Atı açır, apara. Deyir, fikirləşdim ki, namazı kəsim, gedim atı alım.
Sonra gördüm ki namaz hara, at hara. Atı kurban elədim namaza. Gözüm göre atı apardı ama namazı pozmadı. Pozsaydı da orada şəriət baxımından belki de eybi yok idi. Çünkü mal gedir, zarurette eybi yoktu. Xüsusilə o adam məsələsini bilər də o, məsələsini bilməyən adam olmaz ki, eləyə bilər niyyətin döndərə müstəhəbbi namaza, müstəhəbbi namazı kəsməyə neyibi yoxdur. Bunu eləyə bilərdi. Amma deyir, baxdım, gördüm, mən Allaha iyyəkə nə'budu deyirəm. Mən qoşulmuşam kürrə. İndi bir at məni oradan ayıracaq. Deyir, at getdi, dedim, qoy getsin. Bu çətindir. Adam bilir ki, bizim işimiz deyil, at səhlidir, heç biz keçiyə də razı olmarım ki. Amma ibadət eləyəsən, itaat eləyəsən, buyurur ki, heç olmasa bir 5 dəqiqə, 10 dəqiqə səcdə eləyəsən, namaz qılanda yaxşı namaz qılasan. Mən bəzən fikirləşirəm ki, namaz qılanda tez-tez namaz qılaq. Çünki bəzi möminlər mümkündür darıxır. Sonra da öz-özümə fikirləşirəm ki, yox möminlər nə üçün darıxırlar, darıxmazlar. Çünki cəmaat namazında dayanıb ibadət halındadır. Ona Allahın rəhməti nazil olur. An bə an Allahın kəraməti nazil olur ona. Əssəlamu aleykum və rəhmətullah deyəndən sonra düzdür bəzi adamın zəruri işləri də ola bilər. Amma nə işi ola biləcək ki, Allahın o kəramətindən üstün ola? Çün hadiste var buyurur, eğer namaz kılan bilse ki, ona ne kadar Allah'ın rahmeti nazildiği namazı kurtarmaz. İstemez ki, Esselamu Aleyküm desin, namazdan kurtarsın. Eğer bilse ki, ne ona verirler? Hem namazda telesmeye insan, yaxşı namaz kıla, hem de yüreği Allah'a bağlıyorlar. Mən bəzən olub bəzi namaz qılanlar görmüşəm, həqiqətən özümdən acığım gəlib ki, mən də namaz qılıram, o da namaz qılır. Mən bir nəfər alimi gördüm Kəbənin içərisində, qismət oldu, getdik Kəbənin içərisində, ziyarət elədik, orada namaz qıldıq bir neçə rəkət, orada da namazda qiblə yoxdur da qiblənin içindəsən. Hansı duvara qılırsan qıl, odur ki orada, elə belə vaxt verirlər, çox da vaxt olmur. İki rəkət bir duvara qıl, iki rəkət o duvara, iki rəkət o duvara, iki rəkət bu duvara, bir dörd dənə iki rəkət namaz qılıb çıxırlar, tüm obisləri gəlir day ondan. Görünədürdü ki, oradakı insan istəməz ki, bir an, bir saniyəsi hədərə geçsin. Bir alimi mən gördüm, dayanmışdı, namaz qılırdı, onun namazına bir qədər mən dayandım, onun namazına baxdım. Hər bir cümləsinə gözündən bir qətirə damla yaş dökülürdü. Bismillahirrahmanirrahim. Elə namaz qılırdı ki, adam hiss elirdi ki, namazın mənası nədir? Adam o danışmırdı, namazından başa düşürdü ki, o ki Quran buyurur, namaz insanı haramlardan saxlayar, onun mənası nədir? O ki, Quran buyurur, namaz insanı pak eləyər onu. Onların hamısın o danışmadan insanlara başa salırdı ki, namaz mənası nədir? Bəs insan əgər eləyə bilə, bəzi insan görürsən, qıla bilir də o cür namaz. Amma adam var, qıla bilmir. Tələsə-tələsə namazı qılır ki, o ki, buyurur, bax, siz özünüzü yüngülləşdirin, günahlardan rahat eləyin, bitul-i sucudikum. Uzun səcdələrin vasitəsilə 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə, yarım saat əgər eləyə bilsin, səcdədə zikr edəsən, ibadət eləyəsən. Hədislərdə var buyurur ki, ən yaxın vaxt Allahla insanın arasında yaxın vaxt odur ki, insan səcdədə ola. İnsan səcdədə olanda ondan yaxın vaxt yoxdur ki, insan Allaha yaxın olur. Və Quran bizə buyurur, buyurur Nəhl surəsindədir. Nəhlin 49-cu ayəsində buyurur Vəlillahi yəssudu ma fis səmavati və ma fil ərz. Hər nə mənə göylərdə var, hər nə mənə yerdə var, onların hamısı Allaha səcdə eləyir. Min dabbətin sayır. Hər bir canlı, hər bir canlı. Fərq eləməz heyvan olsun, fərq eləməz yer altında yaşayan heyvanlar, su içində üzənlər olsun, sürünənlər olsun, hər nə o buyurur, min dabbətin, hər bir canlı Allaha səcdə eləyir.
vel melaiketu, melakeler de Allah'a secde edir. Ve hum la yestekbirun. Onlar hiç vaxt Allah'a boyun kaçırmırlar. Allah'ın sözünden çıkmırlar. Onlar təkvini, təşrii, her yolunandı öz səcdələrin eləyirlər. Amma insandır ki, görürsən, aləmi bırak bir-birinə. Nəyə görə? Bir zərrə insana ixtiyar verilir. Hələ çox verilməyib, nə yaxşı. Çox verilsəydi ki, bir-birinin ətin yiyərdi. Onsuz da indi az qalırlar yiyələr. Bəzən də yeyirlər. Gördüyü gün qazetlərdə yazmışdılar ki, Avropada bir nəfəri tutdular, məhkəməyə apardılar, insan əti yeyilmiş də. İnsan əti yeyilmiş. Tarixdə də var bəzən. Həccac ibn Yusuf Səqəfi, Allah lənət eləsin. O, hər yerdə Peyğəmbərin nəsli var idi, o tutub öldürdürürdü onu. Bəzən də ürəyi soğumurdu, deydi, onun qanından gətirin, biraz tökün mənim yeməyimə, xorəyimə. Mən tarixlərin birində oxuyurdum. Deyir, qurudurdular qanı. Qan qalsa quruyar da, onu döyürdü, olur duz kimi, un kimi. Saxlayırdılar. Bəzən keyfi istəyəndə deyirdi, ondan bir yer gətirin tökün mənim xorəyimə. Ləzzət eləyirmişdi onunla. Odur ki, bax buyurur, insana bir adca ixtiyarat verilib insana, aləmi bırıb bir-birinə. Həzrət buyurur ki, ətilus sucud. Fəma min əməlin əşəddə ələ iblis min ən yara ibnə Adəm sacidən. Hər əməldən çətin əməl şeytana budur ki, insanlar səcdə eləyə. Elə narahat olur, elə acığı gəlir. Ləənəhu umirə bis sucud fəəsə. İlləti də dəlili budur, səbəbi budur ki, ona da dedilər səcdə elə, o eləmədi. İndi biri səcdə eləyə, səcdə ilə cənnətə gedə xoşbaxt ola, o narahat olur. Deyir, mənə dedilər elə, eləmədim, oldum cəhənnəmi. İndi buna dedilər səcdə elə, elədi, oldu cənnət. İmam Sadiq əleyhissalam buyurur, İnnəl əvdə izə ətalə sucud, heysula yərahu əhədun, əgər bir insan bir yerdə dayanır, səcdə eləyir və bu səcdə, Allah'dan başka heç bir məqsədi yoxdur. Qalə şeytan. Şeytan ona baxır. Deyir, va veylə. Vay olsun mənə. Əta'u və əseytu. O bana əmr oldu səcdə elə, o elədi. Amma mənə dedilər səcdə elə, mən eləmədim. Və səcədu və əbeytu. O səcdə eləyir. Amma mən imtina elədim səcdə eləməkdən. Narahat olur. Ona görə də istəmir biri səcdi. Cəhənnəmə gedən deyərlər, yoldaşın çox istər. O düz sözdür. Şeytandan başlanır. Şeytan oradan başladı ki, dedi ilahi, indi ki mən qovuldum, mən də bəndələri qoymayacağım. Sən cənnətə aparasan, özümünə aparacağım cəhənnəmə. İstəyirsən namaz qılasan, gəlir girir beynimə. İstəyirsən ibadət eləyəsən, gəlir girir ürəyvə. Halı bir cür eləyir ki, haldan gedəsən, ibadət eləməyəsən. Fikri bir cür eləyir ki, fikri qarışdıra, namazın yaxşı. Bax, ancaq o çalışır ki, səni səcdədən uzaqlaşdıra. Həzrət buyurur ki, bitule sucudikum, uzun səcdələrin vasitəsilə siz özünüzü günahlardan azad eləyin və özünüzü yüngülləşdirin. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm və bilhüseyni ya Allah. يا الله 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 إلهي اللرمزنا أميد قيترما إلهي دعا لرمزي مستجابلا إلهي ölən nərimizi qəriq rəhmət elə. İlahi, aqibətimizi, axirətimizi xətmi bi xeyr elə. İlahi, günahlarımıza qələmi əffiçək. İlahi, bu mübarək ay axir rəməzanımız qərar vermə. Bu ay
Hudayın feyzinden bizi bir nasip eleme. Amin. İlahi herkesin haceti var beraberde bir hayr ele. Amin. İlahi bizi namaz kılmayanlardan eleme. Amin. Şeytan şerrinden nefsi emmare şerrinden mehfuz ele. Amin. Ölen güne kimin ruziye helal bi minnet merhamet ele. Ver bütün nimetleri elimizden alma. Sıhhati beden elimizden alma. Perverdigara kabrimizin evvel cecesi nuri vilayeti emirul mümininden ayrı salma. Halis olan selamlarımızı imam-ı zamanımıza çattır cinan. Mübarek olan kalbin hamlarımızdan razı ile. Hazretin zuhurinde teacil ile. Ve hakkı Muhammedin ve aleh. وبحق سورة المباركة الفاتحة مع الصلوات اللهم صل على محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بسم الله الرحمن الرحيم